Здравствуйте, меня зовут Джабриилова Нигяр, я студентка первого курса Новосибирского государственного университета. Сегодня, 28 апреля, за всю историю существования НГУ будет представлен Азербайджан на интернеделе. В интернеделе входит представление палаты, где каждая нация представляет свои традиции, национальные блюда. Также будет со стороны Азербайджана. А в конце дня будет интершоу, где каждая страна, нация представит свою самую лучшую сторону. Добро пожаловать! Bugünlerde Rusya Federasiyasının Novosibirsk şəhərində, Novosibirsk Dövlət Universitetində ənənəvi İnternedeliya, İnterhəftə, Beynəlxalq Tələbə Gənclər Forumu keçirilib. Forumun bu dəfəki proqramı bir çox yeniliklərlə yadda qalıb, belə ki, forum bu dəfə April Tea, Dünya Ölkələrinin Çay Dəzgahı mərasimi və Səslərin Kainatı, Rusiyadan Sevgi ilə adlı konsertlə açıq elan edilib. Azərbaycana xoş gəlmişsiniz. Forumda iştirak edənlər birinci gün Azərbaycanda daxil olmaqla dünyanın müxtəlif ölkələrinin mətbəxindən olan neymətlərin, şirniyyatların və ətirli çayların dadına baxmaq imkanı qazanıblar. Eyni zamanda foruma qatılanlar Novosibirsk Dövlət Konservatoriyasının çox milli kollektivinin ifasında məşhur rus klasik musiqilərini də dinləyiblər. 28 ölkənin təmsilçilərinin iştirakı ilə keçirilən İnternedeliya Beynəlxalq Tələbə Gənclər Forumunda Novosibirsk Dövlət Universitetində təhsil alan Azərbaycandan, ha belə Azərbaycanların kompakt yaşadığı Gürcüstanın Borçalı mahalından olan tələbələr milli mətbəximizin nemətlərini, şirniyyatlarımızı, çaylarımızı, milli geyim və xalçaçılıq nümunələrini də sərgiləyərək ölkəmizi layiqli şəkildə təmsil ediblər. Forumun sonuncu günündə isə Dünya Rəqsləri adlı rəqs marafonu, NDO-nun Etna Parti adlı beynəlmilər tələbə görüşü də keçirilib. Tədbirin iştirakçıları milli mədəniyyətləri barədə məlumat veriblər.